İkinci Qarabağ müharibəsi zamanı yanına düşən pilotsuz uçuş aparatı nəticəsində ağır yaralanan Qazi Cahangir Əliyevin anası Sevda Əliyeva kanalımıza müsahibə verib. Övladının rəssamlıq qabiliyyəti olduğunu və hərbi xidmətə getmədən öncə sosial biri olduğunu, lakin aldığı zədələr səbəbilə hal-hazırda xüsusi baxıma ehtiyac duyduğunu deyir. Sevda Əliyeva bədəninin 50% iflic vəziyyətdə olan qaziyə aylıq 200 manat müavinət ayrıldığını və aidiyyəti qurumların da onlarla maraqlanmadığını bildirir. Təfərrüatlar video reportajda. 2009-da əsgərliyə getdi. 2020-nin oktyabrın 1-i qayıtmalı idi, qutarıb gəlməli idi. 27-si müharibə başladı, sentyabrın qaldı Cahangir. Cahangir özü vokalı bitirib, qəşəng gözəl səsi var. Cahangir rəssamlıq dərsinə getməyib, amma çox gözəl portretlər çəkirdi, rəsimlər çəkirdi. Yəni istedadlı uşaq idi Cahangir. Əskərlikdə müharibə başladı, həmin günü də 27-si axşam da Cahangir yaralanır. Olağın yanına pua düşür. Cahangir birinci getdi Gəncəyə, orada 3 ay qaldı, sonra göndərdilər Daşkəsənə. Cahangir Polad Əşimovun aldığı dağda əsgərlik eləyib, xidmət eləyib. Müharibə başlayan günü də elə dağda olublar uşaqlar, 8 nəfər olublar. Bunlar 8 saat döyüşüblər. Onların deyəsən 8 dənə dedi komandirlər ki, postunu dağıdıblar. Sonra onlar da atıblar, topçu idi Cahangir. Onlar da pu atıblar, gəlib düşüb bunların düz sığınacağına. Orada 4 nəfər şəhid olub, 4 nəfər də yaralanıb, ən ağır da Cahangir yaralanıb. Azərbaycanın ən ağır yaralısı Cahangirdi vallı. Cahangirdə salamat yer yoxdur. 2 dənə ayaqlarından başqa, ayaqlarından deyəndə pəncəsindən başqa salamat yeri yoxdur Cahangirin. Cahangirin başının sümüyünün yarısı yoxdur. Sağ tərəf işləmir, Cahangir danışa bilmir sərbəst. Gözü görmür sağ tərəfdən, qulağı eşidmir, əli ayağı işləmir. Cahangir 3 ay reanimasiyada qalıb, 40 gün komada qalıb. Mən onu noyabrın 1-i gedib tapmışam, komada idi. Nə halda idi Cahangir? İnanın, o günlər yadıma düşəndə xatırlaya bilmiş, istəmirəm, xatırlayım o günləri. Noyabrın 1-ini, 1-i bildim də, mən də 30-a zəng gəldi mənə. Nazirlikdə. Mən daha onun üçün soraq salmışdım. Hər gün zəng eləyirdim nazirliyə, hər gün zəng eləyirdim. Nə itkinlərin arasında var idi, nə yaralıların, nə də şəhid. Sentyabrın 27-si yaralanıb, deyəsən 30-u gəlib papanində olub. Getdim, axır nə zülümlə tapdım Cahangiri. Getdim, gördüm Cahangir nə haldadır. Heç ağlı başında yox idi. Mən qeyb gələndən neçə gün sonra özünə gəldi, ayıldı. Həkimlər deyirdi ki, əlimizdən gələni eləyirik ki, Allah saxladı, deyir onu. Onun yaşaması möcüzədir. Onun tibb bacısı Şöylə xanım. Şöylə xanım ona öz balası kimi baxıb. Deyir ona elə deyir, istirahət günündə evə gedməyib o. Deyir, ürəyim qalırdı ki, birdən mən gedərəm istirahət günü. Nəsə olar Cahangirə? Deyir, özünə gələndən sonra dedim ki, Cahangir, anan gəlmiş deyə yadında da deyir, gördüm gözündən yaş axır. Cahangir 3 ay reanimasiyada qaldı, sonra gəldi Papanində 6-cı mərtəbədə termiki zədələrə gəldi palataya. Orada da 3-4 dəfə mən eşitdim ki, müdafiə naziri gəldi, getdi. Bir dəfə çıxıb baxmadı, maraqlanmadı uşaqlarla ki, görək bu uşaqların vəziyyəti nədir. Yaşat fondu göndərdi bizi, 3 ay 15 gün gözlədi palatada bizi göndərincə, gec göndərdilər. Sonra eşitdim, deyiblər ki, qorxuruq, Cahangir yolda birdən nəsə olar, ölər eləyər, ona görə göndərmək istəmirlərmiş. Mən də 3 ay 15 gün boş-boş gözlədik biz orada, gec göndərdilər bizi. 6 ay 15 gün Cahangir orada reanimasiyada qaldı. Bir dənə dövlət adamı, dövlətdən bir dənə adam gəlib soruşmadı ki, bu Cahangir necədir? Heç kim. Nə Sumqayıtdan soruşan olmadı, nə Bakıdan soruşan olmadı. Heç kim gəlib soruşmadı ki, Cahangir necədir? Heç kəs. Heç kim gəlib görmədi onu. Ki görsünlər uşaq nə vəziyyətdədir. Heç kəs görmədi. İndi Cahangirə 200 manat pensiya ayırıblar. Mən sual vermək istəyirəm onu təyin eləyən adama ki, bu 200 manatla Cahangir neynəsin?
Bu cavandı, bunun 22 yaşı olacaq. Bu gedib harada işləsəydi, sağlam gəlsəydi, 400-500 manat ayda qazanacaqdı. Bu necə dolanacaq 200 manatla? Deyirlər ki, prezident təqaüdü. Deyirəm, prezident təqaüdünün pensiyona dəxli var ki, prezident ali baş komandandır. Bunlar da onun əskərləridir. Onun pensiyona dəxli var ki, indi mən baxıram onu. O heç nə sərbəst, heç nə eləyə bilmir. Onun yeməyini də mən verirəm. Tualetini də mən eləyirəm, hər şeyini mən aparam onun, mən eləyirəm onun üçün. Bəs bu uşaq üçün kim eləyəcək bunları? Mən dünyanı tutub gedməyəcəm ki, mənim düşən günüm olacaq, qocalan günüm olacaq. Bəs bu uşağa kim baxacaq? Valla mən nə mal davası eləmirəm, nə yemək davası eləmirəm, heç nə davası eləmirəm mən. Prosto mənim uşağın gələcəyi mənim üçün maraqlıdır ki, bu uşaq gələcəkdə necə olacaq? Bəs bunun malicələri var, bunun dərmanı var, bunun... Bu ildə bir dəfə sağlamlığına görə yatmalıdır hardasa. Bəs bunları kim eləyəcək? Mən orduya uşağı elə göndərmişdim ki, uşağın bir dənə yerində heç bir qüsuru yox idi. Bir dənə gözü zəif idi, biraz. Vəssalam, başqa bir qüsuru yox idi. Əllərində reyno var idi, onu heç o əskərliyə düşmürdü. Götürdülər, apardılar. Mən də dillənmədim. Özü o qədər qriyyətli uşaqdır ki, özü getdi, özü pis olurdu ki, şeydi, mən özüm yararsız olsam, mən özümü pis hiss eləyirəm. Oturub ağlayır ki, mən yararsız olmaq istəmirəm. Valla mən uşağı qoyub heç yerə gedə bilmirəm, heç yerə ərz apara bilmirəm, müraciət eləyə bilmirəm heç kəsə. Bax, belə müraciət eləyirəm ki, mən xahiş eləmirəm, onların borcudur, haqqıdır Cahangir üçün nəsə eləmək. Ona görə ki, Cahangir canının 70%-ini itirmişdi. Cahangir indi də heç 50% döyür Cahangir. Hər gün qıraqdan gəlib görən pis olur, ağlayır, çıxır. Bəs hər gün mənim gözümün qabağındadır. Mən yanında onu ağlamaq istəmirəm, ağlaya bilmirəm yanında çox. Amma ürəyim parça-parça olur. Mən istəyirəm, prezidentimiz görsün Cahangiri, özü nəzarət eləsin, özü hara lazımdır, oru göndərsin. Fizioterapiya lazımdır, Cahangirin qulağı, gözü var, gözü bəlkəm... Başqa göz qoysalar onlar. Valla mən öz gözümü verərəm ona, əgər deyişsələr. Bir yaxşı yerə göndərsələr, götürsələr, deyişsələr. Atası da verər, mən də verərəm. Cavandı da, onun həyatı qabağdadır. O biri gözü də 50% görür. 50% nədir? Azdır. Yanına dostları gəlir, otururlar onlarla. Bir də çıxır deyə bütün gün oturur quşların yanında, quşlarla. Görsün. Hə, darıxır uşaq evdə. Bilsən, o elə uşaq idi ki... Bir dəqiqə dayanmırdı bir yerdə o. O girirdi, çıxırdı, gedirdi, gəlirdi. Gedincə ofisiant işləyirdi. Əskər gedincə işləyirdi, ofisiant işləyirdi. Düz deyim, müharibədir. Müharibədə itki də olur, yaralanan da olur. O olmalıdır. Bizim də qismətimiz də belə imiş də. Neyniyək? Cahangirin də qisməti belə imiş. Əlimizdən heç nə gəlmir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.